Tofiq, dünən biz studiyamızda elə Cənab Prezidentin Laçın səfərindən danışdıq. Ətraflı bu barədə, eyni zamanda o görüntüləri hər birimiz qürurla izlədik. Cənab Prezidentin Laçın şəhərindəki gəzintisindən, eyni zamanda oradan verdiyi önəmli, vacib mesajlardan danışdıq ki, və artıq elə sıradakı sujetimizdə də Laçınlı ailələrin sevincindən danışacaq. Hansı ki, çox yaxın zamanda onlar artıq Laçına köç edəcəklər. Cənab Prezident də bunu vurguladı. Gələn ilin sonuna qədər biz artıq bu köçə başlayacaq, buna doğru gedirik. Və yağı düşmən ilk işğal etdiyi torpaq 90-cı illərin əvvəllərində 1992-ci ildə Laçın şəhəri idi və bu çox bizi üzmüşdü və artıq bu faciədən sonra arda-arda digər torpaqlarımızı işğal etdilər. Amma Laçını biz bir güllə belə atmadan, bir şəhid belə vermədən, məhz Laçın uğrunda döyüşlərdən söhbət gedir. Yəni, qurbansız onu düşməndən azad edə bildik, geri ala bildik və Laçınların sevincini açıq, mən deyim, elə 2020-ci il noyabr bəyannaməsindən sonra ki, Laçın işğaldan azad olunanda necə sevinirdilər, necə böyük bir bayram edirdilər və bugün artıq 2 il keçir bu hadisədən və Laçınların sevinci davam edir. Çünki Laçın rayonunda, istər şəhərində yenidən qurma işləri sürətlə gedir və tezliklə ora köç başlayacaq. Laçın təkcə quş adı deyil, nə də bir qarış torpaq deyil. Laçın vətəndir. Bir vaxtlar yolunu həsrətlə gözlədiyimiz, indi isə səsimizin yetdiyi, əlimizin çatdığı yurd yerimizdir. Hamımız qurban demişik ki, biz Laçına gedək, o evimizin yanında, o küçələrimizdə, o bıraqlarımızın üstündə qurban kəsək. Şükür ilahiyyə ki, bir onu hasil olur, yenə də deyirəm, o dediğimiz qurbanlar inşallah gələrsiz, görərsiz, kəsərik. Laçına gedəndə yenə həmin o əvvəlkindən də yaxşı evlərimiz bərpa olacaq, ondan da yaxşı şəhər öz yerini tapacaq. Hər bir Laçınlı 30 ildir ürəyində vətən həsrəti daşıyır. İndi illərdir əhd etdiklərini reallaşdırmaq, yuxularında gəzdikləri kəndlərinə bir dəfəlik qayıtmaq zamanıdır. Laçını yenidən qurmaq üçün dövlət başçısı ilkin olaraq 800 min manat vəsait ayırıb. Bu xəbərdən sonra paytaxt Bakıda və bölgələrdə müfəqqəti məskunlaşan Laçınlılar doğma yurdlarına qayıtmaq üçün gün sayırlar. Uşaqlığımızı, gənçliyimizi ermənilər əlimizdən aldı. İndi hal-hazırda Laçına qayıdırıq. İndi gəncliyimiz keçib, demək olar ki, axsaqqal yaşına gedirik. Mən də onu arzulayıram ki, bütün vətəndaşlarımız kimi mən də Laçına getməyim sevincin həddi-hüdudu yoxdur. Həddi-hüdudu yoxdur. Bir Laçına qayıdanda abad şəhər kimi qayıdacaq. Zənglərin ağalı kəndinə köç gedəndə bizim içimizdən bir həsrət qopdu. O sağ əlləri bizim başımıza, bizdə. Sanki Allah bizim dualarımızı eşitdi. Laçına qayıdışın belə sürətli olması bizi həyata daha çox bağladı. İşğal dövründə burada həyat dayansa da Laçınların qayıdışı ilə hər şey yenidən canlanacaq. 30 ildən çox çəkən həsrət vüsalla bitəcək. Adam arxayın olur ki, gözəl rəhbərim var, gözəl yol göstəricimiz var. Ona görə də tam arxayınıq ki, Allahın köməkliyinə yaxın günlərdə Laçın şəhərində uçuq da olsa o uçuq divarlarımıza qovuşacaq. Gün uzaqda deyil, daha çox az qalıb. Oranın iqlim elə gözəldir ki, orada su ilə hava bəs eləyir insanlara. Tək ki, o gözəl günü biz təzdiyinə görək. İndən sonraki həyatımız nə həyatı yaşasaqsa doğma Laçında yaşayaq. Orada qrup yaradaq. Çox böyük səbirsizlə, böyük belə bir, nə bilim, onu yenə deyirəm, sözünü ifadə edə bilmirəm. Mən həmin günü, həmin dəqiqəni, yəni evdə də danışıram ki, məni həmin günü heç kim, heç bir qüvvə saxlaya bilməz ki, mən rayona qayıtmayayım, ora elə qayıtmaq istəyirəm. Laçınsız yaşadığımız yaşayış deyil. Mən yenə deyirəm, hamıya deyirəm, biz Laçınsız yaşadığımız elə belə yaşayışıdır, yaşamaq deyil. Biz ki, bu arada yaşamağımızı bu ahıl vaxtında, yaşlı vaxtında orada keçirəcəyik. Onu da biləcək, yaşamaq nə deməkdir. Burada elə belə yaşamışıq, mənasız. Zərnigər ananın arzusu Çin olur, Laçın yenidən qurulur. Addım-addım, pillə-pillə hər qarışı bərpa ediləcək. Bir də eşidəcəyik ki, artıq Zabuxa, Susa da köç başlayıb. Həmin gün isə çox uzaqda deyil. Bura qayıdacaq ailələrin sayının dəqiqləşdirilməsi, onların sosial vəziyyətinin və məşğulluq imkanlarının qiymətləndirilməsi istiqamətində işlər davam etdirilir.